Salam, hər vaxtınız xeyir, əziz və dəyərli insanlar. Bizi ekran qarşısında izləyən hörmətli tamaşaçılar, Naxçıvan çəkişimizin ikinci bölümünə start verdik. Və gördüyünüz kimi bu gözəl nəqliyyatlarla bugün Naxçıvanın gözəl, potensiallı, turizm potensiallı məkanlarına gedəcəyik. Bizi izləyin, həqiqətən də maraqlı anlar irəlidədir. Hər vaxtınız xeyir, xoş gördük sizi. Hər vaxtınız xeyir. Özü təqdim edin, zəhmət olmasa. Tərlan Quliyev, Səyahət Sağlamlıq və Turizm Şirkətinin rəhbəri. Tərlan bəy, bu günləri mən Naxçıvanda çoxlu turist gördüm və demək olar ki, xoş bir aldırış həqiqətən Naxçıvanımıza, doğma vətənimizə bu turistin gəlməsi turizm inkişafı deməkdir. Yəni siz də istərdim bir məlumat verəsiniz və sırf bu sektorda çalışırsınız. Bu Naxçıvan tarixi baxımdan bilirsiniz ki, çox qədim bir tarixə malikdir və bu sahədə bizə üzərimizə düşən odur ki, Naxçıvanı nəinki Azərbaycan öz insanlarımıza, eyni zamanda bütün dünyada, yəni bütün dünyaya tanıda. Yenisi Travel'ın sponsoru ilə, Lider kanalının dəstəyi ilə çəkişimiz davam edir və bu günləri mən xarici qonaqlar gördüm, xüsusən İran vətəndaşlarını gördüm burada, çox xoş oldu bizə və istərdim sözü onlara verim və həqiqətən də turist gözü tərəzi deyərlər. Mən də istərdim ki, onların sözünü eşidim və onlar bizim gezintimizdən və burada olan gezintidən razıdırlar və burada Naxçıvanımızın hansı bölgələrində oldular. İlk sözləri onları verirəm. Hər vaxtınız xeyir, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Naxçıvanımıza gəldiniz. Neçə gündür gəlmişsiniz? Biz 2 gündür gəlmişik Naxçıvana. Və gezintidən razısınız? Çox gözəl idi. Sağ olsunlar. Harasında olmuşsunuz, haralarda oldunuz? Naxçıvanda biz getdik dünənləri sübdən axşamacaq ki, bizi dolandırdılar. Məmlə xatını apardılar, milli yeməkləri apardılar, Əlincə dağını apardılar, verdilər. Çox gözəl idi, sağ olsunlar, biz onlardan çox təşəkkür edirik. Təşəkkür edirəm sizə. Sizin də fikirləriniz bizə maraqlı olardı, hər vaxtınız xeyir, xoş gördük sizi də. Təşəkkür edirəm, bağın gözəl bir misafirət idi bizim üçün, Azərbaycanda gəlib Naxçıvanı görmək üçün. Çox xoş keçdi bizə. Ondan sonra şəhrin təmizliyi, şəhrin gözəlliyi, şəhrin genişliyi, ondan sonra bu gözəl hava havası bizə çox iyi gəldi, yaxşı gəldi. Dəyərli dostlar, yola düşürük hazırda Duz Dağı mağarasına və orada da maraqlı anlar var. Həqiqətən insan sağlamlığına böyük bir xeyirdir. Sevimli dostlar, Duzdağ kompleksindeyik və istərdim bu anda mən peşəkar turizmçiyə, INC Travel'ın nümayəndəsi Vəli Vəliyevə söz verim və Vəli də öz fikirlərini bildirsin. Çünki onlar demək olar ki, bütün mövsümdə bu istiqamətdə turlar edirlər və ən yaxşı məlumatı, ən dolğun məlumatı Vəlinin özündədir. Buyur Vəli. Təşəkkür edirəm Vəli bəy. Hər kəs xoş gördü bir daha. Və bəli, gördüyünüz kimi biz Duzdağ fizioterapiya mərkəzindəyik. Həmişə biz proqrama ümumi olaraq bir günlük, iki günlük proqramlarımızda bütün turistlərimizi bura gətiririk. Bir günlükdə biraz cüzi yararlana bilirlər, amma iki günlükdə asma, zob və bronxit xəstəliklərinə əlaqədar yararlana bilirlər turistlərimiz. Mən də Vəli dostumuzun sözlərinə qoşuluram. INC Travel-la Azərbaycanımızın, doğma vətənimizin bu gözəl məkanlarını gezin və Vəli istərdim elə nömrəvi də açıqlayasan və Vəli ilə əlaqə saxlayın ki, yəni hər demək olar ki, hər həftənin sonları Naxçıvanımıza turlar olur. Ümumən Azərbaycanımızın bir çox regionlarına turlar olur. Vəli, zəhmət olmasa açıqla nömrəvi də 055 654 1059 və 077 755 2445. Hörmətli tamaşaçılar, gördüyünüz kimi Duzdağ kompleksindeyik və həmən Duzdağ kompleksinin tunelindeyik. Qan damar xəstəliyinə və asma bronxitinin dərmanı olan bu məkana, yəni öz sağlamlığınızı qorumaq üçün gələ bilərsiniz. Həqiqətən Naxçıvana gəldiniz, bu məkana gəlin. Çox gözəl və çox möhtəşəm bir yerdir. Duzdağ kompleksində deməli burada kiçik bir klinika da var. Yəni öz sağlamlığınızı qorumaq üçün gəlib burada bir neçə gün də qala bilərsiniz. Thank you.
Qan damar xəstəliyindən əziyyət çəkənlər, asma bronxitdən əziyyət çəkənlər mütləq bu Duzlaq kompleksinə gəlsinlər. Burada 10-15 günlük müalicə proseduru var və hal-hazırda mən bir otağa daxil oluram. Gördüyünüz kimi bu kiçik otaq, insanlar gəlib burada bir 10-15 gün qalırlar və sırf həmən xəstəlikdən əziyyət çəkən insanlar burada müalicə olunurlar. Dəyərli dostlar, istərdik mən bu günləri sözü Duzlaq kompleksinin həkim allergoloquna verim və özü təqdim eləsin özünüz. Zəhmət, hər vaxtınız xeyir, xoş gördük sizi. Xoşunuz olsun. Nazim İbrahimli, siz dediğiniz gibi fizyoterapiya mərkəzinin həkim allergoloqu. Zəhmət olmasa Duzlaq haqqında dolğun məlumat sizdədir və məlumat verərdiniz. Bizi ekran qarşısında izləyən tamaşaçılar məlumatda olsun. İlkin olaraq xəstələr daxil olduqda təbii ki, həkim tərəfindən müayinə olunur. Xəstənin vəziyyətindən, təbii ki, yaşından, çəkisindən, asılı, başqa faktorlardan asılı olaraq həkim şaxta şəraitində speloterapiya, yəni şaxtada müalicəsinin aparılması üçün uyğun rejim təyin edilir. Yəni 24 saat ərzində təbii ki, hər bir xəstə, uşaq mı, böyük mü, hər biri özünə məxsus, bayaq dediyin kimi yaşına və s. uyğun olaraq seanslar təyin olunur. Deyək ki, sutka ərzində 3 saatdan başlamış, 10-12 saatə qədər böyüklərdə təbii ki, burada qalırlar və burada demək bu şəraitdə mikro iqlim şəraiti şaxtanın demək xüsusi iqlim mikroiqlim şəraitində qalırlar. Bu uyğun olan demək şəraitdə burada nəfəs alırlar, yatan demək sonra yatırlar, yatanda yatırlar, gəzişirlər. Yeri gələndə uyğun çox yaxşı şərait yaradılıb. Yeri gələndə uyğun istirahat eləyirlər, müəyyən o oyunlar deyək ki, şahmat, çıxı, nərd və s. bunlarla məşğul ola bilirlər. Duzlaq kompleksində qardaş dövlətdən olan, Türkiyə dövlətindən olan turistləri gördüyü günləri burada. Həqiqətən bizə xoş oldu. İstərdim sözləri onlara verim. Hər vaxtınız xeyir, xoş gördük sizləri. Xoş bulduq, biz də xoş gördük. Zəhmət olsun, təqdim edəcəz bizi. Türkiyədən, İzmir'dən geliyoruz. Buranın astım hastalığına iyi geldiğini öğrendik, geldik, gördük. Hakikaten güzel bir iyot kokusu var. Nefesimiz açıldı, rahatladık. Arkadaşlarımıza tavsiye edeceğiz. Türkiye'den burayı bilen çok az insan var. Biz bunları mutlaka Türkiye'ye taşıyacağız. Türkiye'deki arkadaşlarımıza tavsiye edeceğiz ve getireceğiz. Çok hoş, çok güzel bir yer. Memnun kaldık, çok çok memnun kaldık. Bize buraya getirenlerin hepsine ayrı teşekkür ediyorum. Bize getiren Holding sahibine teşekkür ediyorum. Hepsinden Allah razı olsun. Bize böyle güzellikleri yaşattıkları için, böyle bir yer keşfettikleri için çok memnun kaldım. Teşekkür ediyorum. Teşekkür ederim size. Müəllim bu vurguladı ki, arkadaşlarımıza tövsiyə edəcək ki, mütləq Naxçıvana Duzdağ kompleksinə gəlin. Sevimli kanalımız Lider TV-də çəkişimiz devam edir və Alacada Duzdağ kompleksinə demək olar ki, çəkişimizi sona çatdırırıq və bu gözəl məkana, bu gözəl yerlərə gəlməyinizi hər bizə tövsiyəmdir. Amma Naxçıvandan gezintimiz davam edəcək və Naxçıvanın turizm potensiallı, maraqlı məkanlarını gezəcək. Bizi izləməyə davam edin. Bu qalanaşlı qala, çıxdılı daşlı qala, qorxuram yar gəlməyə, gözlərim yaşlı qala. Bu qalanaşlı qala, çıxdılı daşlı qala, qorxuram yar gəlməyə, gözlərim yaşlı qala.
İnsi Travel'ın sponsoruyla, Lider TV'nin dəstəyiyle hal-hazırda Naxçıvanın Uznoba gölündəyik. Və istərdim bu anda bu sikisi qonağımıza və bir neçə gündür bizimlə bir olan Leyla xanıma söz verim. Leyla xanım, istirahatimiz, gezintimiz necə gedir? Çox gözəl keçir, çox əylənirik. Həm çəkilişimiz süper keçir, həm də gəzirik. Və bu anda bir musiqi yerinə düşər mütləq. Əlbəttə ki, mütləq özdə vətənpərvər Azərbaycanımıza ait istəyirəm. Yenə bir mahnı oxuyur. Buyurun, söz sizdə. El bilir ki, tükənməyən sərvətim vardır. Sinən üstə ağ pambıqlar, gen tarlalardır. Buruqların sularında qatar qatardır. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Azərbaycanımızı, doğma Naxçıvanımızı Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Uznoba ilə çəkişimizi bitiririk, amma Naxçıvandan çəkişimiz hələ ki bitmir, davam edir və növbəti məkan, növbəti yer Naxçıvanın daha maraqlı yerlərindən birinə gedirik. Bizi izləməyə davam edin. Sevimli dostlar, davam edirik və Naxçıvanın daha bir maraqlı məkanından və hal-hazırda Batabat gölündəyik. Batabat gölündə və mənim arxa fonumda gördüyünüz kimi bu ada yerləşir və bu ada Üzən ada adlanır və həmən ada külək istiqamətinə görə tez-tez yerini dəyişir. Yaz mövsüm olmağına baxmayaraq, Batabat dağlarında gördüyünüz kimi qar hələ də var, hava çox soyuqdur. Amma həqiqətən də gəlməyə, gezməyə, görməyə dəyər. Əziz turistlər, hal-hazırda çay fasiləsindən gəldik və çay fasiləsi də Batabat ərazisində yerləşir. Batabat restoranı çox maraqlıdır və içəri daxil olacaq, biz izləyin. Bəli, əziz dostlar, Batabat restoranındayıq və çay fasiləsi oldu və sağ olsun Batabat restoranın rəhbərliyi bizim turistlərimizə demək olar ki, bu günləri yüksək dərəcədə fəaliyyət göstərirlər və həqiqətən çox razı qaldıq Naxçıvandan. Hər birinizə tövsiyəmdir ki, gəlin Naxçıvana, Naxçıvanımızın bu gözəl məkanlarını gezin. İstirahət əla, gezinti əla, personal əla, restoranlar da ki, super. Çay həmişə bəzəydi süfrəyə, süfrəmizə çay gəlsin çay. İç pistin üfləyə, üfləyə, süfrəmizə çay gəlsin çay. Gələn sürməli qız, çox incilik qurulur əm. Səni, çox incilik qurulur əm. Sevimli kanalımız Lider kanalında çəkişimiz davam edir və nahar fasiləsi oldu və hal-hazırda biz Ağbulaq adlanan bir mərkəzə gəldik və çox maraqlı bir məkandır və məlumatlara görə burada artıq qış kompleksində ya da böyük bir şərait yaradılır. Demək olar ki, 2018-2019-cu ildə inşallah burada xizək strukturlu məkanlar düzəldəcəklər və hər birinizi qış mövsümdə bu məkana dəvət edəcək. Dəniz səviyyəsindən 2070 metr yüksəklikdə yerləşən necə deyirlər, motor xanamız, belə deyirlər, makin odası. Gəliş sürətlərinə görə ilk bölüm məntəqəmiz var burada. Bura isə Ağbulaq istirahət mərkəzinin ətrafında yerləşir. Künc tərəfdə balaca
az yaşlılar üçün, uşaqlar üçün, qeyri-professionallar üçün olunan ilk yer. Bunlarda öyrətim mərkəzləri, gücləndirilmiş rejimdə iş şeyləri və burada balaca bir kafetariya, kiçik bir ilkin olaraq kiçik bir kafetariya və biznes tanıtım mərkəzi yaradılacaq. Artıq nahar yeməyindəyik və hal-hazırda biz Naxçıvanın gözəl təamlarından dadacağıq və sizə də tövsiyəmdir, gəldiniz Naxçıvana, bu gözəl təamlardan dadın. Hörmətli tamaşaçılar, Naxçıvanın müqəddəs məkanlarından biri olan Əsab-ı Kəfdəyi və müqəddəs kitabımız olan Quran-ı Kərimdə, Kəf surəsində Əsab-ı Kəf haqqında böyük məlumat verilmişdir. Və biz də bu günlərə bura gəldik və inşallah mağaraya doğru gedəcəyik və orada sizə böyük məlumat verəcəyik. Əziz izləyicilər, istərdim sözü Əsab-ı Kəf ziyarətgahının direktoru Qaraş Qurbanov verim. Hər vaxtınız xeyir, xoş gördük sizi. Qurban müəllim, zəhmət olmasa ziyarətgah haqqında, ümumi tarix haqqında məlumat verərdiniz. Əsab-ı Kəf haqqında Quran-ı Kərimin 18-ci surəsi var, Kəf surəsi. Kəf surəsində yazır. Kəf mağara deməkdir, Əsab-ı Kəf mağara sakinləri. O vaxtı bütpərəsli dövrü olub, zülümkar şah olub, özün Allah isə bilirmiş. Onun zülmündən bir neçə gənc qaçıb, bir növü Allaha axtarmaqdan ötürü, Allaha sığınmaqdan ötürü. Quran-ı Kərimdə də yazır ki, zülümdən qaçan gənclər dördü idi, 5-ci şöbəşləri, bəziləri deyir 7-di, 8-ci şöbəşləri. Ancaq vəhk gəlib ki, onların neçə nəfər olmağın və harada qeyb olmağın Allahdan yaxşısını heç kəs bilməz. Böyük yoğunsuluğa baxmayaraq hal-hazırda mağara istiqamətindən qalxırıq. Həqiqətən də çox hündürdə yerləşir. Amma biz yəni bu yola davam edirik və mənimlə bu günləri həmkarım Mehdəli kameramanımız, dostumuz, o da çox yorulub amma davam edirik. Bizi izləyin, maraqlıdır həqiqətən. O Allah the Almighty. Allahu Hörmətli tamaşaçılar, artıq mağaraya çatdıq və mən burada bir çox turistlər gördüm həqiqətən də və çox sevindici aldı ki, deməli dünyanın bir çox dövlətlərindən bu mağaraya gəlirlər. Hər vaxtınız xeyir, xoş gördük sizi. Sağ olun, biz də xoş gördük. Hardan gəldiniz? Təbrizdən gəlmişik. İlk dəfə gəlirsiniz bura? Buraya ilk dəfə gəlirik, əvvəlin dəfədir Əsab-ı Kəfə gəlirik və çox bir gözəl bir yerdir və Allahın möcüzələrindən birisidir. Hər kəsin yaxşı bir niyyət olmuş olsa, hər niyyət olmuş olsa burada istəyə bilər və niyyətinə də çata bilər. Çox gözəldir və bu bərnaməyə quranlardan da təşəkkür edirik və tamamı bu Naxçıvan əhli ki, bura zəhmət çəkiblər, ya hər kəs zəhmət çəkib buranı bu halətə gətirib ki, turist gəlir və vaqiyyətdə burada həm bu Əsab-ı Kəfi görürlər, həm bu mənabi təbiini görürlər. Mən öz bərimdən və o biri turistlərin tərəfindən təşəkkür edirəm. Təşəkkür edirəm sizə. Hər vaxtınız xeyir, xoş gördük sizi. Xoş bulduk. Haradan gəldiniz? Mən Təbrizdən gəlmişəm, Green Travel-dən. İlk dəfə gəlirsiniz? İlk dəfədir gəlmişəm bura. Hər turistdən tövsiyəm budur ki, gəlsinlər bura, Əsab-ı Kəfdən də görsünlər. Əziz tamaşaçılar, artıq Əsab-ı Kəfdən çəkişimizi sona çatdırırıq, amma biz davam edirik Naxçıvanda. Bizi izləməyə davam edin. Dəyərli dostlar, davam edirik. Hal-hazırda Naxçıvanda yerləşən Atlıq mərkəzindəyik və Yenisi Travel-in sponsorluğu ilə Şəxsən Lider TV-nin dəstəyi ilə davam edirik. Şəxsən mənim dostum Vəliyə söz verilmək istəyirəm. Vəliyə, necə gedir istirahat? Gezin. Şükür olsun, hər şey göz qabağındadır. Gördüyünüz kimi turistlərimiz artıq Atlıq mərkəzində gəzib gəlirlər, ekskursiya edib gəlirlər. Duyğularım dilə gəlir yenə, ey insanlar qulaq asın mənə. Daha da mehriban olaq, daha da mehriban olaq. Dağları deldi geçti, dağları deldi geçti. Ağam kim, paşam kim, hanım kim, nigar kim, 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 kim? Kizil oğlu Mustafa Bey, bir beyin oldu, zor beyin oldu.
Mustafa Bey, bir beyin oldu, zor beyin oldu. Hörmətli turistlər, davam edirik və həqiqətən də çox sevindici haldır ki, doğma Naxçıvanımızda belə bir atılım mərkəzinin olmağı demək olar ki, turizm sektoruna böyük bir töhfədir. Və bu günləri atılım mərkəzinin nümayəndəsi ilə münasibət qurduq. Hər vaxtınız xoş gördük sizi. Zəhmət olsa özünüzü təqdim edərdiniz. Acar Nəsirov. Bizim fəaliyyətlərimiz atılıqdan əlavə restoran, kafe belə fəaliyyətlərimiz var. Demək olar ki, bütün turistlər bura üz tutur. Və istərdim qiymətlər haqqında biz biz fikrimizi bilək. Yəni burada atların istifadə edilməsi, skuterlərin istifadə edilməsində qiymətlər necə dəyişir? Qiymətlərimiz çox uyğundur. Atın bir kuruğu, bir dövriyəsi 2 manatdır. Aha. Skuter 2 manatdır. 2 manatdır. Burada tirimiz var. Əla. Tirin qiyməti çox uyğundur. Yəni əlavə heyvanlara baxış pulsuzdur. Əla. Bir sözlə mütləq gəlin bu atılım mərkəzinə. Naxçıvana gəldiniz. Bu məkana gəlin ki, həqiqətən də gözəl bir məkandır. Hörmətli turistlər, hər birinizə tövsiyəmdir ki, bu məkana gəlin. Gözəl Naxçıvanımızda çəkilişimizi sona çatdırmaq üzrəyik və bu günləri turistlər üçün, ümumən dünyanın bir çox dövlətlərindən gəlmiş turistlər üçün qala konsert hazırlayıblar və hər bir turistə tövsiyəmdir ki, bu gözəl Naxçıvanımıza gəlin, gözəl istirahat edin. Hər bir şeyin başlanğıcı olduğu kimi sonu da var. Hörmətli televiziya tamaşaçıları, artıq Naxçıvan olan səfərimiz sona çatır. Və sonda iki şey daha nəzərə çatdırmaq istəyirəm ki, bizim turlara qoşulmaq üçün Vəli Vəliyevlə əlaqə saxlayın 654-1059 və ikinci elanımız isə ondan ibarətdir ki, hər kəsdən, hər bir iş adamından bizim verilişə dəstək olsun. Təşəkkür edirəm, sizə sağ ol demirik, hələlik deyirik.